Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir 2 mərtəbəli, 4 otaqlı, kupçalı həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. Bura evimizin həyətidir, həyətində rahatlıqla maşını saxlamaq olar. Evimiz yerləşir Xırdalanda 7 nömrəli məktəbin yaxınlığında. Tam təmirli evdir, qazı suyu işığı çəkilib, kürsülüdür. Bura evimizin giriş səsidir. Bura evimizin qonaq otağıdır. Çox səliqəli evdir. Genişdir, işıqlıdır. Kupçası da var. Burada sanitar qovşağı yerləşir. Burası evimizin mətbəxidir. Mətbəx də qədərimizə genişdir. Birinci mərtəbə tanış olduq. İndi qalxıq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbə tanış edirik sizi. İkinci mərtəbədə yerləşir 3 otaq, 1 sanitar qovşağı. İkinci mərtəbə olan sanitar qovşağıdır. İkinci mərtəbə olan evimizin otaqlarından biri. Evimiz təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Burada isə yerləşir evimizin ikinci mərtəbə olan ikinci otağı. Burada isə yerləşir evimizin ikinci mərtəbə olan üçüncü otağı. Burada böyle bir eyvan da var, özellikle bakır. Bir daha tekrar edelim, evimiz 2 mertebeli, 4 otağlıdır. Yerleştiği yer Xırdalanda 7 nömrəli məktəbdir. Avpak yaşayış kompleksidir, ona yaxın bir ərazidə yerleşir. Qiymət 72 min manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun, qalın.